Salam əziz dinləyicilər, bugünkü mövzumuz əsas trigonometrik eyniliklərdir. Əvvəlcə baxaq birinci suala. Birinci sualdır deməli, bir üstə gəlir kosinus alfa, vuraq kosinus alfa çıxaq 1. Bunu nə tər yazaq? 1 üstə gəlir kosinus alfa qalsın öz yerində. Deməli, qarşıya mənfi verək, qarşıya mənfi verək. Yazaq 1 çıxaq kosinus alfa. Sonra üstə gələk, üstə gələk. Bir üstə gələk sinus alfa, sinus alfa vuraq, bunu da qarşısına mənfi işarəsi verək, bunu da qarşısına mənfi işarəsi verək, yazaq, bir çıxaq sinus alfa, o da bərabərdir, bu eləyəcəm mənfi, deməli, bir çıxaq kosinus kvadrat alfa, deməli, kvadratlar fərqi düsturuna görə. Sonra çıxaq, 1 çıxaq sinus, deməli, kvadratı alfa, o da bərabərdir. Bunu da bizə verəcək mənfi, deməli, sinus kvadratı alfa, bu da verəcək 1 çıxaq kosinus kvadratı alfa. Buna qarşı mənfi işarəsini çıxartsaq, eləyəcək sinus kvadratı alfa, üstə gələk. Kosinus kvadratı alfa. Bu da əsas trigonometrik eynilikdir. Bunun da qiyməti 1-ə bərabərdir. O da necəm? Mənfi 1. Yəni, cavab B bəndi. Birinci sualın cavabı B. Keçək indi. İkinci suala mı keçək mi? Keçməyə mi? Keçək. İkinci suala da keçək. Deməli, 1 çıxaq. Kosinus kvadratı alfa. Üstə gələk. Kotangens kvadratı alfa. Vuraq sinus kvadratı alfa. O da bərabərdir. Bunu bizə nəyə verəcək? 1 çıxaq kosinus kvadratı alfa bizə sinus kvadratı alfanı verəcək. Əsas trigonometrik eynilikdən alınır. Üstə gələk kotangens kvadratı alfa vuraq sinus kvadratı alfa. Buradan da sinus kvadratı alfanı ortaq vuruq kimi mərtəzə xaricinə çıxartsaq olacaq sinus kvadratı alfa vuraq 1 üstə gələk kotangens kvadratı alfa. O da bərabərdir. Sinus kvadratı alfa vuraq. Bu da bizə yenə əsas trigonometrik eyninin hər tərəfinin sinus kvadratı alfa bölünməsindən alınan bir nəticədir ki, bu da bizə bir bölək sinus kvadratı alfanı verəcək. Bunlar da ixtisar gedəndən sonra qalacaq cavab 1. 2-də cavab D bəndi. İkinci sualın cavabı. Üçüncü sual yenə eyni tiplidir. Keçək. Dördüncü sual da çox sadədir. Deməli, 1 çıxaq sinus kvadratı alfa bizə kosinus kvadratı alfanı verəcək. Kosinus kvadratı alfa üstə gələk kosinus kvadratı alfa 2 kosinus kvadratı alfa eləyəcək. 2 kosinus kvadratı alfanı da kosinus kvadratı alfaya böləndə 2 eləyəcək. Cavab 4-də B-dir. Bunu yazmağa ehtiyac görmürəm. Keçək növbəti suala. Keçək növbəti suala. Deməli, indi baxaq 5-ci suala. 5-ci sualda görə nə tər işləmək olar? Sinus alfa üstə gələk kosinus alfa bərabərdir kök adlı 2 verib. Bizdən sinus alfa bərabərdir kosinus alfa hasını soruşur. Bu bərabərliyin hər tərəfini kvadrata yüksəldək və alarıq sinus birincinin kvadratı, yəni sinus kvadratı alfa üstə gələk. Birinci ilə ikincinin hasının kimisi, yəni 2 vuraq sinus alfa vuraq kosinus alfa. Üstə gələk, ikincinin kvadratı, yəni kosinus kvadratı alfa bərabərdir. Kök adlı 2-nin kvadratı 2. Bu bir rəşib bizə 1-i verəcək. 1 üstə gələk, 2 vuraq sinus alfa vuraq kosinus alfa bərabərdir 2-yə. Bu da bizə 2 vuraq sinus alfa vuraq kosinus alfa bərabərdir 1-i verəcək. Buradan da sinus alfa deməli, vuraq kosinus alfa bərabərdir 2-də 1-i və yaxud da 0,5-i verəcək ki, cavab A bəndi. 5-ci sualın cavabı A. 6-cı tipli sual eynidir. Keçək indi 7-7-yə. 7-də nə tər işləmək olar? Ortaq məxrəcə gətirə bilərik. Olacaq 1 çıxaq kosinus kvadratı alfa bölək. Deməli, bölək kosinus kvadratı alfa. Deməli, vuraq kotangensi də kosinus kvadratı alfa.
Böyle sinüs kvadratı alfa yaza bilərik ki, buradan kosinüs kvadratı alfalar gedər, qalar. Deməli, bir çap kosinüs kvadratı alfa da eləcək sinüs kvadratı alfa, böyle sinüs kvadratı alfa. Bunlar da qısar gedəcək, qalacaq bir. 7-də cavab A bəndi. 8 yine eyni tiplidir. 9. 9'da da bundan hasılı biri verecekti. Bunlar ikisi birleşip mənfi biri verecekti. Mənfi birine de bir sonunu cevap C'dir. 9'da cevap C. Sonra keçen növbəti suala. İndi baxaq 10. suala. 10. sualda göre ne deyir? Deməli, bunun her tarafını kvadrata 100 elde bilirik ki, bu da bize 3 üstüne gelip sinüs kvadratı alfa, 3 sinüs kvadratı alfa beraber de 4'ü verecek. Buradan da sinüs kvadratı alfa beraber de 1'i verecek. Şimdi buradan ne diyebiliriz? Kosinüs alfanı ne tər tapırdı kvadrat olsaydı? 1 çıxaq sinüs kvadratı alfa, düzdür mü? Ve buradan da 1'den 1 çıxanda neyin edeceğiz? 0. Kosinüs alfamızın da veya da ikisimizin da 0 edeceğiz. Yani cevap C bende. 10. sualın cevabı C. 11 yine eyni tiplidir. 12 de asandır. Kotangens alfanın tangens alfa vuranda 1 eləyir. 4 defa üstünde 12. Cevap D bende de 12'de. Keçdik 14'de. 14'de fikir vererek 14. sual. Deməli 14'de deyir sinüs alfa. Üstüne göre kosinüs alfa vurak. Tangens ne demektir? Sinüs alfa böyle kosinüs alfa demektir. Kosinüs alfaları kısar geçse olacak 2 tane sinüs alfa. Bu da sadə suallar siyasındandır. Cevap C, D bende. 14'de cevap D. Sonra 15 yine eyni tiplidir. 16'ya nəzər yetirək. 16 tipli suallarda qəbulla da demiyorlar ki, o suallardan düşür. Kotangens alfa bərabərdir mənfi 5'e. 3 sinus alfa. Üstə gələk 6 kosinus alfa. Bölək kosinus alfa. Çıxaq 2 sinus alfa. O da bərabərdir. Deməli, hər tərəfini kosinus alfaya bölsəm, tangens alfanı alacağım, düzdür mü? Yəni, 3 sinus alfa belə kosinus alfa demək, 3 tangens alfa deməkdir. Üstə gələk, 6 kosinus alfanı da kosinus alfaya böləndə 6 qalacaq. Kosinus alfanı kosinus alfaya böləndə 1 qalacaq. 1 çıxaq, 2 tangens alfa. Və tangens alfanın qiymətini gətirib yazsaq, 3 vuraq. Mənfi 5, üstə gələk 6, 1 çıxaq, 2 vuraq, mənfi 5. O da bərabər nə edəcək? Mənfi 15, mənfi 15. Üstə gələk 6. Bu da edəcək 1 üstə gələk 10. Bu da edəcək mənfi, deməli 11-də 9. Cavab A. 16-cı sualın cavabı A bəndi. 17 yine eyni tiplidir. Keçək indi. 18 de eyni tiplidir. 19 da eyni tiplidir. 20 asanddır. Mörtəzi alası sinüs kvadrat alfa kosinüs kvadrat alfa eləyəcək. O da biri verəcək. 3 dənə 1 sandı 2 cavab Y bəndi 20'de. 20'de cevap Y'dir. Sonra 21 de asanddır. Yine de yazaq. 21. sual. 1 çıxaq kosinus kvadrat alfa bize sinüs kvadrat alfanı verir. Sinüs alfa bura kosinüs alfa. Sinüs kvadratın alfa ile sinüs alfa gedir. Sinüs alfa bile kosinüs alfa da tangens alfanı verir. Cevap Y bende 21'de. 22 yine eyni tiplidir. 23'de ne yazmaq olar? Bunu fikirləşək bir. Deməli sinüs kvadratı alfa ortak məxrəcə gətirsək, bir üstə gələk kosinus alfaya vurarıq. Kosinus alfa üstə gələk kosinus alfa da kosinus alfaya vuranda kosinus kvadratı alfa bölək bir üstə gələk kosinus alfa. Bu ikisi birləşib bizə biri verəcək. O da bərabərdir. Bir üstə gələk kosinus alfa
Virüse göre kosinus alfa. O da kısaca gelip 1 eleyecek. Cevap Y bende. 23. salın cevabı da Y bende eleyecek. İndi baxaq 25. sala. 25. salda görə nə dəyişdirmək olar? Sinus alfanı ortaq vuruq kimi çıxardaq çölə. Çıxardaq mı, çıxartmayaq mı? Çıxartmayaq. Deməli, sinus belə də ki, çıxardaq. İçəridə də qalacaq elə bir tangens alfa üstə gəlir, kotangens alfa. Tangens alfa da nədir? Sinus alfa belə kosinus x deyək də, burada x deyək də. X. Kosinus x. Üstə gəlir, kotangens x nə deməkdir? Kosinus x bölək sinus deməli x sonra o da bərabərdir sinus x vuraq deməli kosinus x vuraq sinus x sürət nə eləyəcək? Sinus kvadrat x üstə gəlir kosinus kvadrat x o da 1-i verəcək. Bunlar diksar getsə bizə nə qalacaq? 1 bölək kosinus x 1 bölək kosinus x D bəndi. 25-ci sualın cavabı D bəndi. 26 yenə eyni tiplidir. Keçək indi 27-yə. 27-də veribdir ki, deməli, kotangens alfa bərabərdir mənfi 2-yə. Deməli, alfamız da 3 pi belə 2-dən böyükdür. 2 pi-dən kiçikdir. Yəni, alfamız daxildir 4-cü rübə. 4-cü rübə. Sonra sinüs alfanı soruşur. Sinüs alfa 4-cü rübdən necə işarə alırdı? Mənfi işarə alırdı. İndi sinüs alfaya keçidi nə edəyək? 1 bölək sinüs kvadratı alfa bərabərdir. 1 üstə gələk kotangens kvadratı alfa düsturumuz var idi. 1 üstə gələk mənfi 2-nin kvadratı o da edəcək 5. Buradan da sinüs kvadratı alfa bərabərdir 1 bölək 5. Hər tərəfində kök alsaq, cavabı mənfi götürəcək. Çünki sinüs alfa 4-cü rübdən mənfidir. O da deyəcək, mənfi 1 bölək kök altında 5 və yaxud da kök altında 5. 1 bölək kök altında 5. Y bəndə. 27-ci sualın cavabı Y. Y sonra 28-ə nəzər yetirək. 28-də. Bir çıxaq, kosinus kvadratı alfa bizə nəyə verirdi? Sinus kvadratı alfanı və vuraq, çıxaq 1 yazaq. Buradan tangens kvadratı alfanı çıxartsaq. Çıxaq 1, vuraq tangens kvadratı alfa üstə gələk 1. O da bərabərdir. Bunu da yerini dəyişib atsaq. Bir çıxaq. Kosinus kvadratı alfa vuraq sinus kvadratı alfa tangensin yerinə tangens kvadratı alfa yerinə sinus kvadratı alfa belə kosinus kvadratı alfa yazsaq bunlar diksar gedəcək bir çıxaq sinus kvadratı alfa qalır ki o da kosinus kvadratı alfanı verir cavab A bəndi 28-də cavab A-dır deməli burada nə etdik? Bir çıxaq kosinus kvadratı alfanın yerinə sinus kvadratı alfa yazdıq. Bax burada. Sinus kvadratı alfa yazdıq. Buradan tangensləri çıxardanda içəridə qaldı. Tangens kvadratı alfa vuraq bir çıxaq sinus kvadratı alfa. Bunu da qarşısında mənfi verib aslında bir çıxaq sinus kvadratı alfa açılır. Ki bu da bizə kosinus kvadratı alfanı verir. Ki mənfiyə görə mənfini bura yazdıq. Kosinus kvadratı alfanı bura yazdıq. Tangens kvadratı alfanı da burada belə sadələşdirdik. Sonra keçək indi növbəti suala. Növbəti suala keçək. 28 yazdıq. 29. İndi baxaq 29-cu suala. 29-cu sualda nə yaza bilərik? Nə yaza bilərik 29-cu sualda? Sinus kvadratı deməli 2 vuraq. Kosinus kvadratının alfasının kvadratı vuraq. Tangensi də yazarıq sinus kvadratı alfa bölək
kosinus kvadratı alfa üstə gələk. Bu sinus kvadratı alfanın kvadratı üstə gələk kosinus kvadratı alfanın kvadratı. O da bərabərdir. Buradan nə alarıq? Və belə bir düstur alarıq. Sinus kvadratı alfanın kvadratı üstə gələk. Bundan bu ixtisar getsə ortaya salsaq bunu 2 vuraq sinus kvadratı alfa vuraq kosinus kvadratı alfa üstə gələk. Nə yaza bilərik? Kosinus kvadratı alfa. Bu da bizə müxtəsər vurma üstünə verir. 2 ifadənin cəminin kvadratı. Yəni sinus kvadratı alfa üstə gələk kosinus kvadratı alfanın kvadratı ki o da 1-in kvadratını verir. O da eləyir 1. 29-cu sualın cavabı A. 30 yenə eyni tiplidir. Keçək indi 31-ə. Görə 31-i nə tər yazmaq olar? 31-i belə fikirləşmək olar ki, kublar fərqidir. Bu ifadələrin fərqi ilə, yəni kosinus alfa çıxar sinus alfa və bu ifadələrin cəminin natamam kvadratdan asılıdır. Kvadratlar cəmi də kosinus kvadratı alfa üstə gələk sinus kvadratı alfa bizə 1-i verəcək. Üstə gələk sinus alfa vuraq kosinus alfa olacaqdır. O da bölək 1 üstə gələk sinus alfa vuraq kosinus alfa. Yenə xatırladıram, kosinus kvadratı alfa üstə gələk sinus kvadratı alfa əsas trigonometrik eynilikdir və bu bizə 1-i verir. Burada bu 1-in yerində bu durmalıdır. Biz o 1-in kosinus kvadrat alfa üstə gələk sinus kvadrat alfa yerinə 1 yazdıq. Və bunlar da ixtisar getdi. Oldu kosinus alfa çıxaq sinus alfa. Cavabımız nə olacaq? Və cavab təbii ki Y bəndi olacaq. 31-ci sualın cavabı Y bəndi. Keçək indi 32. 32-də nə tər işləmək olar? 32-ni. 32-ni tangens deməli alfanın tangens alfanı 2 veribdir. Biz belə bir düsturdan istifadə edə bilərikmi? 1 üstə gələk tangens kvadratı alfa bərabərdir 1 bölək kosinus kvadratı alfa. Və buradan da kosinus kvadratı alfanı tapmaq üçün 1 bölək 1 üstə gələk 2-nin kvadratı, yəni 5-də 1 taparıq. Yəni kosinus kvadratı alfa bərabərdir 5-də 1-ə. Onda sinus kvadratı alfa nə olacaqdır? 1 çıxaq kosinus kvadrat alfa, yəni 5-də 4. Bax, bu iki məlumatı aparıb burada nəzərə alsaq, nə alarıq? Buradan yazım 32. 32-də nə alarıq? Deməli, 3-ü vuraram 5-də 4-ə. 5-də 12, üstə gələk 2, bölək 4 üstə gələk 5-i də vuraram 5-də 1-ə olar 1. O da bərabərdir 5 məxrəcdə 5-də 12. 5-də 1-2-nin 10, 10 üstə də 12 22. Olar 5-də düşən məxrəcdəki 5-ə vurulur 25. Bu da yəni 22. 5 25-də 22. Cavab D bəndi. 32-ci sualın cavabı D bəndi. 33 tipli suallara baxmışdıq səfərimizə, yenə də baxaq. Buradan 33 yazaq. 33-dən 34-ə eynidir. Deməli, alfamız neçənci rübə daxildir? 4-cü rübə daxildir. Kosinus 4-cü rübdə müsbət alır, düzdürmü? Və həmin bu düsturdan, bax bu gördüyünüz düsturdan yenidən istifadə etsək, nə alarıq? 1 üstə gələk 64-də 225 bərabərdir 64-də 289. 289 o da bərabərdir 1 bölək kosinus kvadratı alfanı verər. Buradan da tərsinə çevirsək, kosinus alfamız nəyə bərabər olacaq? 289 17-nin kvadratıdır, 17-də 8. 17-də 8. İndi gətirib bunu da burada nəzərə alsaq,
5 üstə gələk. 16'da 17. 17 vuraq. 17'de 8. 17'ler de kısa gedəcək. 5 üstə gələk 2'de 1. O da eləyəcək 5 tam onda 5. Cavab D bəndi. 33-cü sualın cavabı D bəndi. Bu da olur belə. Keçək indi növbəti suala. İndi baxaq 35-ci suala. 35-ci sualda belə bir bərabərlik verib, daha doğrusu yenilik verib. Kosinus alfa ifadə edirsən. 1 üstə gələk 1 bölək kosinus alfa. Üstə gələk tangens alfa. Vıraq 1 çıxaq 1 bölək kosinus alfa. Üstə gələk tangens alfa. O da bərabərdir. İndi görəm bunu nə tər yazaq, nə tər sadələşdirək. İndi kosinus alfa. Kosinus alfa. Vuraq. Kosinus alfa vuraq. Bunu nə tər qruplaşdıraq? Deməli, 1 üstə görə tangens alfa, 1 üstə görə tangens alfa. Bu kvadratlar fərqinə işarədir də, düzdürmü? 1 üstə görə tangens alfanın kvadratı çıxaq 1 bölə kosinus kvadratı alfa. Düzdürmü? O da bərabərdir. Bunu da açanda 2 ifadənin cəminin kvadratı kimi açanda kosinus alfa vuraq olur 1 üstə gələk. Yəni 1-in kvadratı üstə gələk tangens kvadratı alfa üstə gələk. Deməli hasilinin kimisidir? 2 tangens alfa çıxaq 1 bölə kosinus kvadratı alfa. Bu da əsas trigonometrik qaydaya görə elə 1 bölə kosinus kvadratı alfanı verir ki, bundan islah olunur. O da bərabərdir. Kosinus alfa vuraq, 2 vuraq. Tangens alfanda nə tər baxma olurdu? 2 sinus alfa bölə kosinus alfa şəklində. Alfalar da getdi, kosinus alfalar da qaldı. 2 vuraq sinus alfa. Cavab A bəndi. 35-də cavab A. İndi keçək 36-ya. 36 tipli suala baxmışdıq səhv eləmirəmsə. Burada olacaq deməli sinus alfa yazaq da yazaq 36. Deməli sinus alfa bunlar fərqi üstünün açılışı. Çıxaq kosinus alfa vuraq cəminin natamam kvadratını hasili. Yəni cəm nə deməkdir? Sinus kvadrat alfa üstə görə kosinus kvadrat alfa 1-i verdi. Üstə görə sinus alfa vuraq kosinus alfa bölək məxrəzdə nə oldu? Sinus alfa çıxaq kosinus alfa çıxaq sinus alfa vuraq kosinus alfa. Bunlar diksar getdi. Mötəzə açıldı. Bir üstə görə sinus alfa vuraq kosinus alfa çıxaq sinus alfa vuraq kosinus alfa. Bunlar da istinaf olundu. Qaldı cavab 1. 36-da cavab A bəndi. 36-da cavab A bəndi. Keçək 37-yə. 37-də nəyə bölmək olar? Təbii ki, kotangens nə deməkdir? Kosinus bölə sinus. Sinus kubu alfaya. Hər tərəfini sinus kubu alfaya bölsək, olacaq kotangens kubu alfa. Kotangens kubu alfa. Üstə gələk 1 bölə sinus kubu alfanı sinus kubu alfaya böləndə 1 üstə gələk kvadratlar getdi. 3 kotangens alfa qaldı. O da bərabərdir. Kotangens alfanı da 2 verib, 2-nin kubu 8, 8-in üstə 1 gələndə 9. 3 dəfə 2-nin 6, 6-nin üstə 1 gələndə 7. 7-də 9. Cavab B. 37-də cavab B. 38 yenə eyni tipli sualdır. İndi keçək növbəti suala. İndi baxaq 39-cu suala. Görək 39-da nə veribdi, nə deyir. 39-da deməli 0 tam dövrdə 3 nə deməkdir? 3-də 1-dən 9-da 3 oldu 3-də 1. 3-də 1 üstə gəlir sinus alfa, 3-də 1 çıxar sinus alfa. Bu da 9-da 1 çıxar sinus kvadratı alfa olacaq bunun açılışı. Üstə gələk. Bu da 3-də kök altında 3-də 2 kök altında 2 üstə gəlir kosinus alfa. Buraq deməli bu da kvadratlar fərqi üstünü verəcək. O da 9-da 8.
9'a 8 çıxaq kosinus kvadratı alfa. 9'a 1 üstü de 9'a 8 yanında 9'a 9 yani 1 çıxaq. Bunu da mörtəzə alıb yazsaq. Sinus kvadratı alfa, kosinus kvadratı alfa 1. 1'dən de 1 çıxanda 0. 39'a cevab C bəndi. İndi baxaq deməli 40-cı suala. 40-cı sualı görə nə tərk işləmək olar? Deməli buna deməli sinus üstü 6'ya sinus kvadratının alfanın üstü 3 yani kubu kimi baxaq? Buna da kosinus kvadratı alfanın kubu kimi baxaq? Üstə gələk 3 vuraq sinus kvadratı alfa vuraq kosinus kvadratı alfa. O da bərabərdir. İki faydalı kublar cəminin əlavə müxtəsar vurma çıxdığına görə sinus kvadratı alfa üstə gələk kosinus kvadratı alfanın kubu çıxaq 3 vuraq sinus kvadratı alfa vuraq kosinus kvadratı alfa vuraq sinus kvadratı alfa üstə gələk kosinus kvadratı alfa. O da üstə gələk 3 sinus kvadratı alfa vuraq kosinus kvadratı alfa. O da bərabərdir. Bu gedir 1'ə. 1'in kubu 1'dir. Çıxaq bu da gedir 1'ə. Olur 3 vuraq sinus kvadratı alfa vuraq kosinus kvadratı alfa. Üstə gələk 3 sinus kvadratı alfa vuraq kosinus kvadratı alfa. Bunlar da islah olunur. Qalır cavab 1. 40'da cevap 1, yani Y bendi. 40. sualın cevabı Y bendi. Şimdi baxaq 41'e. 41'i göre ne tərk işlemek olar? 41 tipli. Deməli, bizden neyin sorunsu, neyi veribdi? 3 vuraq modulda sinus alfa çıxaq kosinus alfanın sorunsu. Bu 3 qalsın qıraqda. Bunu kök altında sinus alfa çıxaq, kosinus, alfanın mörtəzə kvadratı kimi baxa bilərik. O da bərabərdir. 3 vuraq, kök altında, deməli, sinus kvadratı alfa, üstə gələk kosinus kvadratı alfa, çıxaq 2 vuraq, sinus alfa vuraq, kosinus alfa kimi də baxa bilərik. O da bərabərdir. 3 vuraq, kök altında, bu 1'i verir. 1 çıxaq. Belə bir ki 2'ni vururuz 8'də 3'ə. 2'ni buradan 8'də 3'ə vuranda 2'lər qısar gedir. 4'də 3 qalır. 1 çıxaq 4'də 3. O da bərabərdir. 3 vuraq kök altında 4'də 1. O da bərabərdir. 3 vuraq 2'də 1. O da nəyə verəcəkdir? 1 tam onda 5'i. 2'ye bölündə 1 tam 5 cevap C bende. 41. sualın cevabı C. 42. Eyni tiplidir. Keçək indi növbəti suallara. 43 ve 44. Her tarafını bölün. Deməli kotangensi soruşur da. Kotangensi neydi? Kosinus bölək sinusuydu. Her tarafını sinusa bölün 43'de. 43'de her tarafını sinusa bölsəz 3 kotangens 2 üstə gələk 5 bölək 2 üstə gələk kotangens 2 bərabərdir 2 alacaqsınız. Her tarafında 2 çarpaz vursanız 2 3 kotangens 2 üstə gələk 5 bərabərdir 2 ve 2 4 üstə gələk 2 kotangens 2. Buradan da kotangens 2 bərabərdir mənfi 1 alınacaq. Cavab C bəndi. 43-də cavab C bəndi. İndi keçək növbəti tapşırıqlara. İndi baxaq, deməli 45-ci suala. 45-də nə deyir? Deməli kublar cəminə görə sinus kubu alfa üstə gələk kosinus kubu alfa bərabərdir. Sinus, əlavə müxtəsər olmaq istəyir. Sinus alfa üstə gələk kosinus alfa deməli alfanın kubu. Kubu çıxaq 3 vuraq sinus alfa vuraq kosinus alfa vuraq sinus
alfa üstəgələ kosinus alfa. İndi burada bilmirik hasili. Hasili bilmək üçün bunun hər tərəfini kvadrata yüksəldərik. Yəni sinus kvadratı alfa üstəgələ kosinus kvadratı alfa üstəgələ 2 vura sinus alfa vura kosinus alfa bərabərdir a kvadratına. Və bu 1'i verəcək. Düzdür mü? Əsas triqonometri deyilmikdir. Buradan da 2 vura sinus alfa vura kosinus alfa bərabərdir nəyəcəkdir? A kvadratı çıxaq 1. Buradan da sinus alfa vura kosinus alfa o da bərabərdir nəyəcəkdir? A kvadratı çıxaq 1 bölü 2. İndi bu qiymətləri gətirib yazsaq bura. A kubu çıxaq 3 vura A kvadratı çıxaq 1 bölü 2 vura A. O da bərabərdir. Bunu da orta məxrəcə gətirsək. 2 A kubu çıxaq 3 A kubu üstəgələk 3 A bölü 2. Bu da nə eləyəcəkdir? 3 A çıxaq A kubu bölü 2. 3 A çıxaq A kubu bölü 2. Cavab C bəndi. 45-ci sualın cavabı C bəndi. 45-ci sualın cavabı C. İndi baxaq. Deməli 46 eyni tiplidir. Bunun tiplərə baxmışıq. 47 tiplərə baxmışıq. İndi baxaq növbəti 48-49 nömrəli misallara. Deməli 48-ə nəzər yetirək. 48-də tangens nə deməkdir? Sinus bölə kosinus. Kosinuslar ixtisar getdi. Düzdür mü? 3 vura. Kosinuslar ixtisar getdi. Qaldı sinus alfa vura sinus alfa. O da nəyə necə? 1 çıxaq sinus kvadratı alfa. Üstə gələk. 3 sinus kvadratı alfa. Üstə gələk 2. 1 çıxaq sinus kvadratı alfa nə verdi? Kosinus kvadratı alfa. 3-ü də çıxarsaq ortaq vurur kimi. Bax buradan aldıq nə? Kosinus kvadratı alfa. Buradan da 3-ü çıxartdıq ortaq vurur kimi oldu sinus kvadratı alfa. Üstəgələ kosinus kvadratı alfa. Üstəgələ 2. Bu da nəyə verəcəkdir? 3 üstəgələ 2. Yəni 5-i. Yəni 48-ci sualda cavab 5-dir. 49 eyni tiplidir. Keçək indi 50-ci suala. 50-də bu sinus kvadratı alfalar, sinus kvadratı x-i çıxartdıq, tuladıq şöyle. Sinus kvadratı x. İçeride ne kaldı? 1 çıxaq, ortak məxrəcə getirdik. Cosinus x. Üstə gələk 1, üstə gələk cosinus x. Bölək. Məxrəcə də kvadratlar fərq üstünü verir. Olur 1 çıxaq cosinus kvadratı x. Cosinus x-dən x-ar gedir. İslah olunur. Sinus kvadratı x vuraq. Burada da bir çıxaq kosinus kvadratı x bize sinus kvadratı x'i verir. Birincisi de bir yerinde 2. Bunlar bir kısa gelir kalır. Cevap 2. 50. sualın cevabı 2'dir. İndi keçək növbəti 51 de eyni tipli sualdır. 52. İndi 52'den ne tər yazmaq olar? Tabii ki asan sualdır. 1 üstə gələk tangens kvadratı alfa bərabərdir. 1 bölək kosinus kvadratı alfanı verirdi. 1 üstə gələk 2 dəbirin kvadratı 4-də 1. O da necə? 4-də 5. Buradan da kosinus kvadratı alfa tersi. Yəni 5-də 4. Bunu da 5-ə vuranda 8-i 5-dən 5 ixtisar gedəcək. 8 çıxaq 4. 8-dən də 4 çıxanda 4. Yəni 52-ci sualın cavabı olacaq 4. 52-də cavab 4. 53 yenə eyni tiplidir. Baxaq indi 54-cü suala. 54 və yaxud da 55 də eyni tipli deyil. Deməli, A-nın hansı natural qiymətində eyniliyi doğrudur? Burada da x durmalıdır. Və yaxud da alfa durmalıdır. Burada da alfa durmalıdır. Yəni burada duran alfa ilə burada duran alfa eyni olmalıdır ki, hasilləri bir eləsin. Deməli, 3 A kvadratı üstə gələk 5 A üstə gələk 8
bərabərdir 2a kvadratı üstə gələk 9a üstə gələk 20. 3a kvadratın 2a kvadratında a kvadratı çıxaq 4a çıxaq 12 bərabərdir 0. Bu da 2 ilə 4 eləyər, 2 ilə 6 eləyər. Cəmi müsbət 4 eləməsi üçün 6 müsbət 2 mənfi olmalıdır. Burada da A'nın hansı natural qiymətində deyirsə, deməli A'mız nə olacaq? 6 olacaqdır. 54-cü sualın cavabı 6. İndi baxaq görək 55-də nə tərcih etmək olar? 55-i nə tərcih etmək olar? Buranı əvvəlcə silmək lazımdır, silək. İndi baxaq, deməli 55-ci suala. Deməli yazaq 55. 55-də nə deyir? 2 çıxaq qoysunuz kvadratı alfa. Çıxaq qoysunuz üstü 4 alfa. 1 üstə gələk kotangens kvadratı alfa. O da bərabərdir. Əvvəlcə bunu xatırlayaq. 1 üstə gələk kotangens kvadratı alfa bərabər idi 1 bölək sinus kvadratı alfaya. İndi burada da 1 çıxaq kosinus kvadratı alfa nəyə bərabər idi? Sinus kvadratı alfaya. Sonra kvadratlar fərqi üstünü xatırlayaq. 1 çıxaq kosinus kvadratı alfanın kvadratı. Buna da 1-in kvadratı üçün baxsaq. Bu nəyə verəcək? 1 çıxaq kosinus kvadratı alfa vuraq 1 üstə gələk qoysunuz kvadratı alfanı. İndi bunu burada nəzərə alaq. Nətər nəzərə alaq? Bunu belə bir parçalama eləyək. 1 çıxaq qoysunuz kvadratı alfa üstə gələk 1 çıxaq qoysunuz üstü 4 alfa. Bax 1 çıxaq qoysunuz üstü 4 alfa. Bunu da belə yaza bilərik. Bunu da belə vuruqlar ayranda olur 1 çıxaq kosinus kvadratı alfa vuraq 1 üstə gələk kosinus kvadratı alfa. Vuraq, deməli 1 üstə gələk kotangens kvadratı alfanın yerinə də 1 bölək sinus kvadratı alfa yazaq. İndi buradan da 1 çıxaq kosinus kvadratı alfanı çıxartsaq və yerinə sinus kvadratı alfa yaza bilərik də, düzdürmü? Sinus kvadratı alfa bura, burada qalacaq 1 yerində. 1 üstə gələk, 1 üstə gələk kosinus kvadratı alfa. Bura 1 bölək sinus kvadratı alfa. Bunlar da ixtisar gedəcək. Eləcək 2 üstə gələk kosinus kvadratı alfa. Və ən kiçik qiymət 0 aldığına görə cavab 2 eləyəcəkdir. Yəni ən kiçik qiymət 2 alacaqdır 55-də. İndi baxaq 56-cı suala. 56-cı sualda nə deyir? Deməli, tangens kubu alfa üstə gələk kotangens kubu alfa bərabərdir. Əlavə müxtəsər vurma sütununa görə bilirik ki, tangens alfa üstə gələk kotangens alfanın kubu hansı əlavə müxtəsər vurma sütunundan danışıram? A kubu üstə gələk B kubu bərabərdir. A üstə gələk B-nin kubu çıxaq 3 AB vuraq A üstə gələk B. Və bu düsturdan danışıram. Çıxaq 3 vuraq tangens alfa vuraq, kotangens alfa vuraq, deməli tangens alfa üstə gələk kotangens alfa. O da bərabərdir. Deməli tangens alfa üstə gələk kotangens alfa 3-ü verib, 3-ün kubu çıxaq 3 vuraq, tangens alfa vuraq, kotangens alfa bizə 1-i verirdi. O da bərabərdir 1. Deməli bunun yerinə 1 yazdıq getdi. Deməli, tangens alfa üstə gələk kotangens alfa 3 vermişdi. 3-ün kubu 27. 27-dən də 9 çıxdıq. Elədi 18. 56-cı sualın cavabı 18. İndi baxaq 58-ci suala. Görək 58-də nə deyir? P parametrinin hansı müsbət qiymətində? Yəni P böyükdür 0 şərti qoyub. Və hansı müsbət qiymətində?
Yəni hansı? Sual qoyur. Müəyyən alfa üçün 8 x kvadratı çıxaq p x çıxaq 3 bərabərdir 0. Tənliyinin kökləri, yəni x1 bərabərdir sinus alfa, x2 bərabərdir kosinus alfa olar. Deməli, hər tərəfini 8-ə bölək. X kvadratı çıxaq. 8-də p x çıxaq 8-də 3 bərabərdir 0. Və Wiener teoreminə görə tənliyin köklərinin cəmi. Ət işarəni götürmüş ikinci əmsala, yəni P bölə 8-ə. Tənliyin köklərinin hasili sərbəst səddə, yəni mənfi 8-də 3-ə bərabərdir. İndi, burdan da nə alaraq? Burdan nə alaraq? Yəni, sinus alfa üstə gələk, kosinus alfa bərabərdir 8-də P-yə. Hər tərəfini kvadratı yüksəltdim. Sinus kvadratı alfa üstə gələk kosinus kvadratı alfa üstə gələk 2 vuraq sinus alfa vuraq kosinus alfa bərabərdir p kvadratı bölək 8, yəni 64. Hər tərəfini kvadratı yüksəltdik. Və bu ifadəni aldıq. Bu da elədir 1. Üstə gələk. Deməli, bu da köklərin hasını verir də. Sinus alfa vuraq kosinus alfa nəyə bərabərdir? Mənfi 8-də 3-ə. Deməli, burada çıxaq yaza bilərik. Çıxaq 2-ni də 8-də 3-ə vuranda 4-də 3. O da bərabərdir P kvadratı bölək 64. Bu da nəyə verəcək? P kvadratı bölək 64 bərabərdir 4-də 1-ə. O da bərabərdir P kvadratı, bərabərdir 16. Buradan da P bərabərdir 4 alarım. 58-ci sualın cavabı P bərabərdir 4. Diqqətinizə görə təşəkkür edirəm.